Başlı qız paytaxtımın gözəlisən, öz eşqimin, öz əhdimin əzəlisən. Başlı qız paytaxtımın gözəlisən, öz eşqimin, öz əhdimin əzəlisən. Hörmətli xanımlar və cənablar, hamınızı noyabrın 29-u axşam saat 7-də Heydər Əliyev sarayında gözləyirəm. Darıxmışam, Bakıdan danışaq. Bazen, narahat olma. Ayın 29-u akşam saat 7-də hamımız orada. Alacan baku, domrat noy, mışıvam adın oy, semiyoy, diyazin iş verin, sem xraniş. Yav.